Azərbaycan xalqı. Bu oynayan tanıyırsınız da, bu oynayan kimdir? Daxişar naziri Vilayət Eyvazov. Götünü verə-verə nazir oldu, general oldu. Keçmiş Daxişar naziri var idi, Ramil Üsubov. Bunu pettiyə daldan pettiyə gəldi. Yol polisində nə idi bu? Nə işləyirdi bu? Çubu şeydi. Sonra nə oldu? Buna daldan bir-birindən petuq oynaya gətirdi Ramili özünə. Axrana, daha sonra leytrant verdi, daha sonra qabağa çəkdi, mavin elədi və bugün Daxişar naziri oynayır Azərbaycan xalqı. Gördünüz videonu. Azərbaycan oğluyam. Hə. Və o şəkildəki, bu gördüyünüz şəkildəki, yəni bunu deməyə ehtiyac yoxdur. Bilirəm, bilirsiniz amma unutdunuz, getdi. Şeydə idi, Gədəbəydə. Şəhid Sadov Qabilin anasını polislər necə döydü yerdə, yaşlı anaların gözünə biber qazı sıxan bu polislərin başında duran vilayətin oynamağı idi o. Hə, nə tez unutduğunu, Azərbaycan xalqı, nə tez unutdunuz? Hə, biz beləyik də, bizə şov, əyləncə lazımdır. Bizə nə? Bizə lazımdır. Hə, bizə baboş kimlər, ləmanlar, semkalar, roşqalar, çoşqalar, peysərlər, anası fahişələr lazımdır bizə. Oturaq 15 min, 20 min adam baboşun antrikot yeməyini ağzımızın suyuna axıda-axıda baxaq. Bizə İlham Əliyev, bizə özümə İlham Əliyev uğraq. Sən bu millətə nə yedirmisən İlham Əliyev? Yediyimiz yeməyə nə qatmısan ki? Yəni, dubilləşmə gedir bizdə, qoyunlaşma gedir bizdə. İlham Əliyev, nə edəmsən sən canı? Bir dəndi də mə. Nə qatırsan da yeməyimizə? Hə? Görsən, vilayətiniz daşlarına da döyür. Vilayət Eyvazov, bacın gülpüsə var, ölmüş bacın. Onun coruna soxun. Ölümün coruna soxun, Vilayət Eyvazov. Azərbaycan hakimiyyətini, İlham Əliyev ailəsini, özünü ayaqda saxlayan polis, Azərbaycan polisi. Sizdə qeyrət namus var mı Azərbaycan polisi? Yoxdur. Sizin olmayan qeyrətinizə soxun. Bax, belə, oturacağım belə kayfla. Hə, sabah digər bir Gədəbəy söhüddü hadisəsi olacaq. Orada polislər gələcək. Yaşlı analarımızı, qadınlarımızı, uşaqları döyəcəklər orada. Bir gün, üç gün, beş gün xalq olaraq vətən şüvənli eləcək. Sonra yenə də baboşlar, roşqalar, çeşqalar. Biz buyuq. Biz xalq döyürük. Qada, biz sürüyük. Sürü. Ay, Jirinovski, ay, Jirinovski. Vaxtında yaman demiş, na Heydər Əliyevə. Düz demişdin Heydər Əliyevə. İndi oturam, fikirləşirəm ki, həqiqətən. İlham Əliyev bir çobandır, oturub idarə edir.